qadın ayağı açıq halda namaz qılıbsa, yəni corab geyməyib ayağına, əgər indi sual tam deyil də, əgər ayaq geyimi, yəni daha doğrusu namaz geyimi yerə dəyibsə, yəni namaz geyimi ayağını örtübsə, hansı ki çox vaxt belə olur, o halda problem deyil. Yox, əgər əks halda tezdən qılsın. Ayağı təmiz açıq olubsa, tezdən qılsın.